Deməli, qalmış harda? Kərim Vəliyevin üstündə. Baxın. Deyir ki, Hikmət Həsənov isə yaxınlıqdakı besedkada əyləşən müdafiə nazirinin mavini general leytenant, haram olsun sənə Kərim Vəliyev general leytenant vəz, öl yerə gir. Utanıb ölmürlər, yalan danışır adam. Yadır gəlir, buna sual vermişsiniz, danışır, demişdi ki, elə şey olmadı, yalandır bu da, bizi ordu hörmətə salmaq üçün. Ona görə belə öz cavaşanlıq edirlər ki, bilirlər ki, atılsa hamısı yerərlə ayaqlı. General leytenant Kərim Vəliyevə yaxınlaşıb məruz eləmişdir. Daha sonra Hikmət Həsənov Kərim Vəliyevdən icazə alaraq Şəfaət İmranovun burada olduğu üçün binaya daxil olacağını bildirmişdir. Şəfaət girib içəriyə, işgəncə verdilər orada. Kərim Neştə çaydır, pürrəngi çay. Hikmət də bundan icazə alır. Deməli, Kərim Vəliyev kimdir? Kərim Vəliyev təşkilatçılardan biridir. Hikmət Həsənov öndə, o isə, yəni Elçin Əliyev. Sonuncun arxası ilə binaya daxil olub, ikinci mərtəbəyə qalxmışlar. Hikmət Həsənov köhnə briqada komandirinin xidmət otağına daxil olmuş, qapı açılanda o, Şəfaət İmranovun və DT xanın korpus üzrə əks kəşfiyyə şöbəsinin rəisi Meytxan adlı şəxsin üz-üzə oturduqlarını görmüşdür. Elçin Əliyev görüb bunları. O, Hikmət Həsənovu qəbul otağında gözləmiş, daha sonra dəhrizə qapının qarşısına çıxmış, həmin vaxtı Qurban Cümüşlüovu və Cavid Ağadadaşovun üzbəz otaqların qapıların qarşısında dayandığını görmüşdür. Həmin vaxtı komandirin otağı ilə üzbəz otağın qapısı açılmış, korpus komandirinin mavini Qiyas Abbasov oradan çölə çıxmış, həmin vaxt kəşfiyyatı kimi tanıdığı kapitan Elmar Allahfiyyədevin lüt vəziyyətdə çömələyib yerdə oturduğunu, əllərinin arxa tərəfdən gözlərinin isə əski ilə bağlı olduğunu görmüş və sonuncunu görən kimi tanımışdır. Dostlar, Qiyas Abbasov haradan çıxıb? İşgəncə otağından. O işgəncə otağında kim olub? Elmar Allahfərdiyev. Hansı vəziyyətdə? Lüt. Gözləri bağlı. Kimdir Qiyas Abbasov? Hörmətli münsiflər, lütfən, sualları sizin üçün verirəm. Elçin Əliyev deyir ki, Hikmət Həsənovun qapısı ilə üzbəyüz qapı açıldı, oradan Qiyas Abbasov çıxdı. Və bu zaman mən içəridə oturan bir nəfəri gördüm, Elmar Allahverdiyev idi o. Lüt, gözləri bağlı vəziyyətdə. Oradan çıxan kim idi? Qiyas Abbasov. Elmar Allahverdiyev də işgəncələ verilib. Kimdir Qiyas Abbasov? Tamamilə doğru tapırsınız. Qiyas Abbasov cinayətkardır, icraçıdır və təşkilatçılardan biridir. Həmin vaxt o Qiyas Abbasovu görən kimi ona hərbi salam vermiş. Qiyas Abbasov ona oğraş Elmar Allahfiyyədevin etiraf eləmədiyini Elmara deyir. Deyir, oğraş Elmar Allahfiyyədevin etiraf eləmədiyini danışmadığını bildirmişdir. Yəni Qiyas Abbasov o da işgəncə verir ki, Elmar Allahverdiyevə. Danışdıra bilmək, soyur onu. Ki, nəyə boyunda almır. İndi dostlar, bu günlə Qiyas Abbasov generaldır, bilirsiniz siz. Korpus komandiridir. O günlə Azərbaycan ordusuna rəhbəri ilindən biridir. O bugün bizim balalarımıza komanda verir. Qiyas Abbasov, Bəhruz Novruzovu sağlamlığını 100% itirməksə səbəb olan alçaq yaramazların biridir. Tanrı nə bilirsiniz bu adamları? İləməli belə adamlarla bu ölkəni bugünə salıbdır. Və bugün də vəzifədədir. Və İləməli dünən baş verən hadisə ilə bağlı dostlar münasib bildirməyib hədə. Söhbət Validə xanımın vəkili Solmaz Kazımova qarşı əlinən qeyd elədiyi tərbiyəsli alçaq namusuzluqdan danışmayıb. Hər şeydən xəbər var İləməliyevin. Topdan, rezindən, yumurtadan, toyuqdan, itdənmişdən, hər şeydən. Bir də Azərbaycan ordusunda baş verənlərdən başqa. Niyə? Çünki o arvadı mehriban, abiyyək kimi istifadə edir ordunu. Abiyyək kimi ona sağır epul gəlir, bataba, milyonlarla. Qiyas Abbasov, deməli, o isə
təəccüblənərək, yəni Elçin deyil, təəccüblənərək ona qarşı komandir. Elmarı niyə bura gətiriblər? Niyə inib ki bu? Məzmunun sözləri işlətmiş. Qiyas Abbasov ona hər hansı cavab vermədən dəhlizdə pilləkənin yanına gedərək Fuad Ağa ilə birlikdə siqaret çəkməyə başlamışdır. Təxminən 1-2 saat köhnə qərargahda qəbul otağında gözləmiş. Həmin müddət ərzində 703 nömrəli hərbi hissənin komandiri Teymur Məmmədov əlində olan siyahıya bənzər bir sənədlə qəbul otağına gəlib içərdə kimin olduğunu soruşmuş və o otaqda kimlərin olmasını bildirmişdir. Həmin müddət ərzində otağa kənar heç kim daxil olmamış, 1-2 saat sonra komandirin otağından əvvəlcə Şəfadi İmranov, daha sonra Hikmət Həsanov, Mehdi Xan, Müdafiə Nazirliyinin İnspeksiya İdarəsinin rəisi Polkovnik Zakir Ağayev və bir neçə tanımadığı hərbi geyimdə olan şəxslər çölə çıxmışdılar. Zakir Ağayev, yaramaz, məsələn, deyirdim, mən gedib çöldə gözləyirdim, uzaqda gördüm, yanmışdım ki, bu şeyləri eşitməyəm, görməyəm. İndi məhkəmədə mən gördüyüm, görürüm, Elçin Əliyev nə ifadə verəcək? Buradan mən bir daha müraciət edirəm Elçin Əliyevin, Sənan Maşevin, Ruslan Mikhailovun, Cümüşür Qurbanovun və başqalarının valideynlərinə. Gedin uşaqlarını başa salın. Onları xilas eləyə biləcək tək şey həqiqətləri deməkdir. Həqiqətləri. Onlar kimin qanunsuz əmrini icra etməyə məcbur olublar? Niyə məcbur olublar? Onu icra etməsəydilər, onları nə gözləyirdi? O əmri onlara kim verib, niyə verib? O işgəncə nə vaxt, necə təşkil olub, bildikdən hamısını danışmalıdırlar. Və kimlərə oğlan aparıblar, əsgər aparırmışlar? Kimin tapşırığı ilə? Niyə adamları zorluyurmuşlar əsgərləri? Necə harada zorluyurmuşlar? Nə məqsədənə danışsınlar? Başqa yolları yoxdur. Başqa yolları yoxdur. Onların tək xilası budur. Onlar pilləkənlə birinci mərtəbəyə düşüb çölə çıxıb Kərim Vəliyev əlləşən Besitqaya tərəf getmişlər. Bu müddət ərzində korpus komandirin mavini Ruslan Ağasiyev də həmin Besitqaya gəlmiş, daha sonra Şəfad İmranov və Hikmət Həsanov Besitqadan çıxıb maşına əlləşmişlər. Onunla Cabir də həmin maşında onlarla birgə hərəkət etmiş, yolda Hikmət Həsanov və Şəfad İmranov bir-biri ilə söhbət etmişlər, lakin nə danışdıqlarını hazırda xatırlamır. Dostlar, Kərim Vəliyev oturub orada işgəncə yerindədir. Adam orada göstəriş verir, idarə edir, təşkil edir, təşkilatçıdır. Onlar Tətər Hərbi Prokurorluğunun binasına gəlmişlər. Prokuror Fuad Məmmədov binanın qarşısında onları qarşılamış, Cabirlə birlikdə Hikmət Həsənov, Şəfad İmranov və Fuad Məmmədovun arxasında binaya daxil olub, birinci mərtəbədə, dəhlizdə, əynində hərbi şalvar və mülki köynək, əlində isə dönər olan bir şəxs, Hikmət Həsənov görən kimi ayağa qalxıb məruzə etmiş, həmin şəxsin ayağında botinkanın ifləri açılmış, məruzə edən şəxs Hikmət Həsənova, cənab general, kapitan Süleyman Kazımov, mən hər şeyi danışacam, xaş edirəm onlara deyin, məni öldürməsinlər, məni tutmasınlar. Məzmunlu sözlər işlətmişdir. Hikmət Həsənov ona, Kazımov, sən mənim şərəfini zabitimsən, narahat olma. Heç hər şeyi necə var danış, narahat olma, yaxşı olacaq, kömək edəcəm. Əsas odur ki, düzünü danış, məzmunlu sözlər demiş. Cavabında həmin şəxs, cənab general, mən hər şeyi danışıram, etiraf edirəm, ancaq məni incidirlə burada, məzmunlu sözlər demişdir. Əsas vətənlər, dəyər dostlar, diqqətlə xaric edəm, burada yerlərə adlara fikir verin. Lütfən, söhbət nədən və kimdən gedir? Bizim Süleyman Kazımov övladımız şəhiddir artıq. Süleyman Kazımov şəhiddir. İqbal Ağazadə deyir ki, Hikmət Həsənov xəbər verib, Xanlar Vəliyev qarşısını alıb. Buyurun, Elçin Əliyevin ifadəsi görür nə deyir. Deyir, biz Hikmət Həsənovla getdik hərbi prokurorluğa, Tədər hərbi prokurorluğuna. Girdi ora, fikir verin bir dəqiqə, xaric edirəm. Fikir verin. Onlar, oradan da qızardı bunu, dəqiq hamınız görəsiniz. Baxın, onlar Tərtər hərbi prokurorluğun binasına gəlmişlər.
Tərtər hərbi prokurorluğu. Prokuror Fuad Məmmədov yerindədir. İşçəndən orada təşkilidir binada. Binanın qarşısında onları qarşılamış. Cabirlə birlikdə Hikmət Həsənov, Şəfad İmranov və Fuad Məmmədovun arxasınca binaya daxil olub. Birinci mərtəbədə dəhlizdə əlində hərbi şalvar və mülki köynək, əlində isə dönər olan bir şəxs Hikmət Həsənovu görən kimi ayağa qalxıb məruz etmiş. Həmin şəxsin ayağında batinkanın ipləri açılmış, məruz edən şəxs Hikmət Həsənova, cənab general, kapitan Süleyman Kazımov, mən hər şeyi danışacağım, xahiş edirəm onlara deyin, məni öldürməsinlər, yəni kimə deyin, Süleyman hardadır Kazımov? Təhtən hərbi prokurorluğunda de binadadır. Elçin sənə eşq olsun. Belə davam elə oğlum. Bildiyin həqiqətləridir. Elçin qardaşı başa sal qadanalım. Başa sal doğruları desin. Onu yandı doğrular xilas eləyə bilər. Bunlar doğruları desin. Şəxsən bizlərə çəkmişlərlə bir yerdə bu adamların azadlıqdan məhrum etmə ilə bağlı olmayan hər hansı bir cəza verilməsi ilə buraxılmasının tərəfləri olacaq. Tək et düz danışsınlar. Bizə bu cinayətin əsas ideyası və əsas təşkilatçıları lazımdır. Hərbi prokurorluq, dostlar, işkəncə məkanıdır. Prokuror oradadır, Şəfad İmranov. Fuad Məmməd oradadırlar hamısı. Hikmət Həsənov, general oradadır. Adam yalvarır Süleyman Kazımov, deyir, bunlar deyir, məni öldürməsinlər, məni incidirlər. Nə deyirsə deyəcəyim mən, gör, nə işkəncə veriblərsə, deyir, nə deyirsə deyirəm, boynuma alarım hər şey, götürəm boynuma, nə işləyirsiniz? Bundan sonra Şəfad İmranov həmin şəxsi dindirən müstəntiqin və Fuad Məmmədovun üzünə qışqırmış, əsəbləşərək sizi tutduracağım, bir də belə şeylər olsa sizin özünüzü tutduracağım, heç kimi döyməyin, incitməyin, bir də belə şey eşitməyin məzmunlu sözlər demişdir. Elçin Əliyev burada təbii ki, sahtəkarlıq edir və yaxud da onlar orada oyun oynayırlar, o məşhur bir metod var, bilərsiniz, yaxşı müdür, pis mavin və yaxud da pis müdür, yaxşı mavin belə bir oyun oynayırlar. Adətən istinadda hər yerdə, hətta faşist Almaniyasında belə, düşərgədə belə bu metodu tətbiq edirlər. Bunun məqsəd nədir? Deyək ki, səni mən müdür rəisəm, incidirəm. Birdən bir adam gəlir, gör, mavindir. Deyək, ay rəis, belə yaxşı deyil, ayıbdır, günahdır, bu yaxşı olandır. Sən çıx, mən özüm danışaram və mənə elə gəlir ki, bu yaxşı insandır, güya məni əl almaq üçün. Bu bir metoddur. Bu da ola bilər və yaxud da Elçin Əliyevin burada ləyəqətsizlik dikarlan danışır. Ola bilməz ki, kim ədəsən o? Şəfad İmranova deyək ki, sizə tutturacaq, mən nə bilim, dövməyin, neynəmin, nə daha dövməyin nədir? Hamısın bir yerdə əvvəldən qərarlaşdırıblar ki, dövün, zopalayın, lumluyun, toqa verin. Deyək, daha sonra o Cabir və Hikmət Həsənov korpusun Bərdəki qərargahına gəlmişlər. Gecəni Hikmət Həsənov qərargahdə xidmət otağında keçirmiş, onunla Cabir qərargahın birinci mərtəbəsindəki yataq otaqlarından birində qalmışlar. Xatırlamadığı tarixdə korpus komandiri Hikmət Həsənovun göstərişi ilə sonuncu o və digər mühafizəçi Cabir Qəhrəmanov Tərtər rayonunun Qapanlı kəndində yerləşən, ön xətt mövqeyində yerləşən tabura getmişlər. Ora çatanda Hikmət Həsənov Həsənova ikinci taburun şəxsi heyətinin döyüş mövqeyindən çıxarılaraq bu deməli Hikmət Həsənov Məhərrəm Həsənov, əmsi oğluna deyir, tabura yerləşdirilməsini, döyüş mövqeyini isə onların yerinə 057 nömrəli hərbistlərin hərbistləri ilə əvəzlənməsi barədə göstəriş vermişdir. Təxminən 5-10 dəqiqədən sonra Ulaşıq kəndi, Şıxarx kəndi istiqamətində getmişlər. Maşında olan vaxt Hikmət Həsənova xidmətçi xüsusi rabitə vasitəsi olan Motorola deməli kim nəsə cihazına kimsə zəng etmiş. Hikmət Həsənov ona oldu bildirərək korpusa getməyi bildirmişdir. Sürücüyə korpusa getməyi bildirmişdir. Təxminən 40 dəqiqədən sonra korpusa çatmışlar. Hikmət Həsənov xidməti otağına keçmiş. Təxminən 15-20 dəqiqədən sonra ora 3 nəfər dəniz pişiklərinin hərbislərə gəlmiş. Onlar xüsusi təyinatların geyimində olmaqla ayaqlarında sarı rəhli batinq olmuşdur. Onlar qəbir otağına girəndə Hikmət Həsənov xidməti otağından çıxıb Cabiri də çağırmış, çağırmaq barədə göstəriş vermiş
Və o Cabiri qəbir otağına çağırmış, Cabir Qərimunov. Orada Hikmət Həsənov baş qərargah rəisinin göstərişinə əsasən, baş qərargah rəisi kimdir Nəzməndin Sadıqov. Həmin andan etibarən müdafiəsini dəniz pişiklərinin təmin edəcəyini bildirmiş, onlar ilə halallaşıb xidməti yerlərinə qayıtmaları barədə göstəriş vermişdir. Həmin vaxtdan etibarən hər ikisi 057 nömrəli hərbi hissəyə qayıtmışlar. O Şıxar qəsəbəsində 1-2 may 2017-ci tarixlərdə soyuqlanmanın ancaq 703 nömrəli hərbi hissənin kəşfiyyat bölməsinin hərbi qulluqçuları tərəfindən 2-5 may 2017-ci tarixlərdə həm 703 həm də 057 nömrəli hərbi hissənin hərbi qulluqçuları tərəfindən 05-06 may 2017-ci tarixdə ancaq 057 nömrəli hərbi hissənin hərbi qulluqçuları tərəfindən 6 may və daha sonraki tarixlərdə isə Satın hərbi qulluqçuları tərəfindən təşkil edilməsini bildirmişdir. 703 nömrəli hərbi hissənin hərbi qulluqçularından Şıxar qəsəbəsində soyuqlanmaya cəlb edilmiş Kəşfiyyat bölməsinin hərbi qulluqçularından Kəşfiyyat bölüyünün komandiri Məhəmməd Əli, Kəşfiyyat rəisləri Əskərov Nuruz, Ələskərov Rüstəmi xatırlamış, Kəşfiyyat bölüyünün tağım komandiri 7-8 nəfər Maxenin dəqiq olaraq soyuqlanmada görsə də adlarını bilməmişdir. General Mayor Hikmət Həsənovla birlikdə Şıxarxa gedib gəldiyi vaxtlarda, xatırlamadığı tarixlərdə orada Bərdə Qarınzonu, hərbi polisin rəisi Faiqi adlara qədə saxlayın. Eləcə də sonuncun tabirində olan şəxsi heyətindən leytinant və maxiləri görmüş, onlardan təxminən 15-20 nəfər hadisə yerində olmuşlar. Onların qərargahın qarşısında dayanmalarını, qərargaha girdiklərini və çıxdıqlarını görmüş, qanun hərəkətlərinə şahid olmamışdır. Onlar Fuad Əliyevin göstərişinə əsasən bölmə və postlardan hərbiçiləri ora gətirib, Fuad Ağayevə təhvil vermişlər. Həmçinin 6 may 2017-ci tarixdən 057 nömrəli hərbi hissədə xidmətini davam etdirmiş və 708 nömrəli hərbi hissədə hər hansı xidməti fəaliyyətə cəlb edilməmişdir. Həmin hərbi hissədə 2017-ci ilin may ayının sonlarında dəqiq xatırlamadığı tarixdə müstəntiqə Salih Qafarovun ölümü ilə bağlı izahat vermək üçün getmiş. Bundan başqa 057 nömrəli hərbi hissənin xüsusi təyinatları bölüyünün şəxsi heyəti SAT 708 nömrəli hərbi hissənin çıxarıldıqdan sonra mühafizə üçün göndərilmiş, onlarla qeyd edilən əraziyə getməmiş. 06 may 2017-ci tarixdə Polkovnik Zakir Ağayev Şıxarx qərargahının 2-ci mərtəbəsində olduğu zaman Hikmət Həsənovla mübahisə etməsinin şahid olmuş. Zakir Ağayev Hikmət Həsənova Şıxarxda aparılan proseslərə nəzarəti yuxarı komandanlığın ona tapşırdığını diqqət etmək verin. Zakir bunu danır. Deyir şey olmuyor. Oxumuşa mən Zakirin ifadəsini sizə. Ona görə deyim Zakirdə yefreytir əxlaqi təfəkkürü yoxdur. Adam orada istəyirmiş ki, keçirə ələyə, o işgəncə verə, ballarımızı öldürə, o general leytinant ala. Şahid olmuş Zakir Ağayev Həsənova, Şıxarxda aparılan proseslərə nəzarəti yuxarı komandanlığın ona tapşırdığını, Hikmət Həsənov onun ərazidə göstəriş vermək səlahiyyətləri olmadığını söyləmiş, Hikmət Həsənov isə korpusun komandiri olduğunu, səsinin tonunu aşağı salmasını Zakir Ağayevə bildirmişdir. İki rəhbər şəxsin mübahisə etdiyini görüb, onların yanına uzaqlaşmış, həmin hadisənin nəticəsi barədə məlumatı olmamışdır. Şıxar qəsəbəsində olduğu zaman şəxsən Zakir Ağayevin soyuqlanma aparan kəşfiyyat bölüyünün hərbi qulluqçularına Fuad Ağayevə göstərişlər verməsinə, işgəncə verən 708 nömrəli hərbi hissənin kəşfiyyat bölüyünün başında maska olan hərbi qulluqçulara tapşırıqlar verməsinə, ümumi olaraq aparılan proseslərə nəzarət etməsinə şahid olmuşdur. Şıxarx qəsəbəsində işgəncəni 703 nömrəli hərbi hissənin başında maska olan hərbi qulluqçuları törətmiş, onlara kəşfiyyat bölüyünün komandiri və kəşfiyyat rəisi nəzarət etmişdir. 057 nömrəli hərbi hissənin hər hansı hərbi qulluqçularının işgəncə verməsinə şahid olmamış, yalan danışıramısın dostlar. Özü şəxs də bunların içində işgəncə veribdir. Yaramazlıq eləyib. Bildiyi həqiqətlərin bəzilərini bir çoxun gizlədir. Bölmə ancaq mühafizəni icra etmişdi. Çünki öz hərbi hissələri bir də verildi bunları. Satın hərbi qulluqçuları suda boğma, rezim vasitə ilə döymə və suda elektrik cərəyanı vermək kimi işgəncə hərəkətləri
törətməsi barədə eşitmiş. Görüb ay zor olub, yalan danışır. Lakin 703 nömrəli hərbi hissənin hərbi qulluqçuları isə dəyənək və plastik boru vasitəsilə döymüş, ha belə butulkaları sorğuladıqları şəxslərin arxa keçəcək nahiyəsinə keçirmişlər. Dostlar, bilirsiniz, mən bir çox şeyləri başa düşüb qəbul edə bilirəm ki, dindirmə zamanı adam əsabiləşdi, təhqiramı ifadə işlətdi, bəzən biz burada hatta efirdə özümüzü saxlaya bilmirik. Hətta hissdən döydü, şillə vurdu, neynədi, stor açdı, nə kitabı çıxdı başına, bunlar başa düşmək olar. Niyə sən bir kişinin arxasında putuqa soğasan, niyə? Nə məqsədinə? Sən əlində subut varsa ki, bu xaini güllələyini verin, məhkəmə güllələyin, öldürün. Sən buna niyə bu cinsiyyətə yönəli işkəncələr verirsən? Niyə? Bunlar hamısı dostlar, bu adamlar özlərinin psixologiyasından, psixi vəziyyətindən və əxlaqlarından xəbər verir. Mən Məhsəti xanımın oğlunun cinayət işində oxuyanda, mən bilmirəm, aranızda neçə nəfər onu dinləyə biləcək. Onu bilmirəm. Amma mütləq onu oxuyacağım mən. Başqa yolu yoxdur. Bu alçaq namusu gədələr mən ifşə eləməliyəm ki, xalq bizim yenə varını yox. ABD putulkaları sorğuladıqları şəxslərin arxa keçəcək nahiyəsinə keçirmişlər. O 703 nömrəli hərbi hissənin Kəşfər bölüyünün qarar əhli hərbi qulluqçularının həmin hərəkəti izdara etdiyini görmüş. Ha belə, satın bağlı hərbi qulluqçusu Elmar Allahverdiyev işçiləndə vermiş hərbi qulluqçu olmuşdur. Demək, Elmar Allahverdiyev də işçiləndə verən satdan olub. 703 nömrəli hərbi hissədə 6 may 2017-ci tarixdə çıxarıldığı zaman qərargahda işkəncə prosesini satın hərbi qulluqçusu izra etmiş, qərargahın qarşısında olduğu zaman sorğulanan şəxslərin qışqırığını eşitmişdir. 6 may 2017-ci tarixə kimi 703 nömrəli hərbi hissədə olmuş, orada aparılan proseslərə Hikmət Həsənov, diqqətəm ki verin, General Mayor Rasim Əliyev, Zakir Ağayev, Fuad Ağayev, Mehdi Xan, Yas Abbasov, Firdosi Bəyov, Tətər Hərbi Prokuroru Fuad Bən Mədov, Emin Vəliyev, Təhqiqatın rəisi Fərid Dəmirov, Faiq rəhbərlik etmişdir. İşləsiniz dostlar. Təkrar oxuyuram, amma işləsin. 700 nömrəli hərbi hissədə 6 may 2017-ci tarixdə çıxarıldığı zaman qərargahda işkəncə prosesini satın hərbi qulluqçusu izra etmiş, qərargahın qarşısında olduğu zaman sorğulanan şəxslərin qışqırdığını eşitmişdir. 6 may 2017-ci tarixə kimi 703 nömrəli hərbi hissədə olmuş, orada aparılan proseslərə Hikmət Həsənov, General Mayor Rasim Əliyev, Zakir Ağayev, Fuad Ağayev, Mehdi Xan, Qiyas Abbasov, Firdosi Bəyov, Tərtər Hərbi Prokuroru Fuad Məmmədov, Emin Vəliyev müstəntiq, Təhqiqatın rəisi Fərid Dəmirov, Faiq rəhbərlik etmişdir. İndi soruşuram, İqbal Nökərzadə, ay PKK dölü, sən deyədin ki, bu qarşısını alıbdır. Əsən vətənilər, o Tamilla var, mənə deyib, mən sənə kişi bilirdim. Bilmə, mənim orada kişiliyimi bilməyibdir. İndi ondan soruşun, Tamilla, və deyədiniz ki, yaxşı oğlandı bu Hikmətlə Xanlar Vəliyev. Bu adam, bu Yeçin Əliyev, Hikmət Həsənovun sağ əli olubdu orada, onun mühafizəsində olubdu. İndi məhkəmədə nələr deyəcək? Mən buradan bütün jurnalistləri dəvət edirəm həmin o məhkəmə prosesinə. Deməli, Ruslan Mikaylov, Sənan Maşiyev, Yeçin Əliyev və başqalarının prosesi gedir. Mütləq jurnalistlər geçsinlər və buradan zərər çəkmişlərə də müraciət edirəm ki, zəhmət çəkin gedin o məhkəməyə, Elçin Əliyevə suallar verin və sarı şəxslərin barədə. Şəxsən Hikmət Həsənov, Zakir Ağayev, nə eyniklər orada, nə iş görüblər, sən nə görmüşsən? Elçin Əliyevə əgər bunlar danışacaqsa, ondan şikayət eləməyəcəksiniz. Yox, danışmayacaqsa, yenə əvvəlki kimi Hikməti müdafiə eləməkdə davam eləcəksə, onda da onun tayıdı, ömürlük etməlidir. Deməli dostlar, Rasim Əliyevdən başqa
bunu yazır Elçin. Rasim Əliyevdən başqa digər vəzifəli hərbi qulluqçular sorğulanma otaqlarına getmiş, sorğulayan şəxslərə icazə vermişdir. Yəni ki, neynisə eləyin. Həmçinin general leytenant Kərim Vəliyevi sorğulanma otağına getməsini görməmiş, Hikmət Həsənov baş vermiş hadisələr ilə bağlı baş qərargah rəisinə mütəmadi olaraq məlumat vermiş. Oturub orada evə səd qada çay içir kimi, Kərim. Orada da zor öldürürlər, qan söyən ağır. Mən ərti qalxıb göylərə. Alçaq şərəfsiz bu general. Gəlib deyir ki, mənim əskərəmi necə oluruz, niyə öldürürsün belə? Sadə otağa da getmir ki, görür bu qanı nədsiz adı. Yəqin iyidən xoşu gəlmir. Kərim Vəliyev mən eşitdiyimə görə pisikləri xoşlamır. O ancaq şenol, menol, fransız duxuları istifadə edir. Ona görə isə girmiş ki, nəciz faraq orada, nəciz içində qar uşaqlar. Qan, nəciz, sidi, günlərlə orada iç kimi yaşayır uşaqlarımız İraqlardan. Amma hikmət gedir gəlir, məruz edir. Kimdir ki, Vəliyev, Kərim, dostlar? Kərim Vəliyev kimdir? Əziz, hörmətli münsiflər, hakimlər. Kimdir Kərim Vəliyev? Təşkilatçı. Ona görə bugünə də gizlənir dalsaq. Oyuna bu xəbər göndərdi mənə ki, mən Nəzmədin düşməniyəm. Mən yaxşı olanam. Hikmət Həsənovun xidməti telefonda rus dilində. Cənab general polkovnik deyə müraciət etməklə rus dilində ümumi olaraq söhbət etmişdir. Bir dəqiqə. Həmçinin deyə general leytenant Kərim Vəliyevi sorğulanma otağına getməsini görməmiş. Hikmət Həsənov baş vermiş hadisələrlə bağlı baş qərargah rəisinə Nəzmədin Sadıqova mütəmadi olaraq məlumat vermiş. Hikmət Həsənov xidməti telefonda rus dilində cənab general polkovnik deyə müraciət etməklə rus dilində ümumi olaraq söhbət etmişdir. Deməli, Nəzmədin Sadıqova təşkilatçı oturur burada, hər an, hər dəqiqə məlumat alır. Salihin özünü yerə atdığı ərazidə, ay namussuz gədə, bax burada sən öz əsli simanı göstərdirsən, Elçin Əliyev. Bu belə getməyəcək. Deyək ki, Salihin özünü yerə atdığı ərazidə ən son cümüşlə qurban görmüş, 6 May 2017-ci tarixdə 051 nömrələr bir sədə olarkən, Hikmət Həsənova telefonla Fuad Ağayev zəng edərək Meymən Hüsnüyevin ölməsini bildirmiş, həmin vaxt orada satın hərbi qulluqçuları dindirmə proseslərini icra etmişlər. 057 nömrəli hərbi hissənin hərbi qulluqçuları Şıxaqdan Salihin özünü atdığı gün çıxarılmışdır. Elçin Əliyev, sən haradan bilirsən ki, Salih Qafur özünü atıb? Dindirmə zamanı müstəntib bu sualı verməli idi mütləq. Elçin Əliyev, ki, sən bunu harada görmüşsən? Ya, orada olmuşsan mı, yanında olmuşsan mı? Orada bütün dostlar, əskər zabitlər, əlləri, qolları, ayaqları bağlı olub. Bu adamlar niyə ciddi cəhdlə Salihin özünü atdığını deyirlər? Çünki bu qəsdən adam öldürmədir. İkinci, üçüncü adamı atırsan. Özü tək axı Salih atmayıblar ki. Bunlar bizdə olan məlumata görə ifadələr var. 3 nəfər atıblar. 3 nəfər atıb öldürüblər elə o qaydada. Vecdan olmuyor. Vecdan ki, sana vəhşi heyvanı giribdir sürüyə. Nə istəyir onu deyir. Qayda qoy, qanun yox, nəzarəti yox. Amma hər halda sağ olsun Elçin Əliyev ki, burada hərbi prokurorluğun rəhbərliyinin və generalların Rasim Əliyevdən başqa hamısının orada işgəncə otaqlarında olduğunu bildiribdir istintağa. Amma nədənsə Qasım Məmmədov bugünə qədər o adamların heç birini həbs edə bilmir. Niyə, nədən? Bu barədə biz növbəti verişlərimizdə sizinlə danışacaq. Amma istəyirəm verişimizin sonunda bir daha diqqətinizi bir şeyə çatdırmazsam vətənlər. PKK Azərbaycanda o qədər güclənibdir ki, dünəndən başlayaraq Solmaz Kazımovaya qarşı, yəni Validə xanımın vəkilinə qarşı edilən bu hərəkət, açıq şəkildə efirdə siz Solmaz xanımı görürsünüz. O da o Çaxanı qoy firması mənim firmamda işlədiyi vaxt çəkildi, çəkildi. Solmaz xanımı oradan salamlayıram, ona uğurlar arzulayıram vəkillik fəaliyyətində. Azərbaycanda mən bilirəm ki, peşəkar o prinsipal satılmayan vəkillərə yer yoxdur. Amma nə qədər bacarıqsa döyüşəcək inşallah. Deməli, Solmaz xanıma qarşı Əli Nağıyevin elədiyi bu hərəkət açıq şəkildə onu göstərdi ki, PKK yüksək səviyyədə dövlətə təsir etmək imkanı əldə edibdir.
əks təqdirdə dünən baş verən hadisəyə görə, məsələn, mən prezident olsaydım, həmin gün dünən gecə axşam əlinin qibində paqon cırıb yamayardım bir yerinə, onu ora göndərənlərin də, ona bu tapşırıq verənlərin də iti qovan kimi qovardım və soxdurardım içəri. Niyə? Bunlar hamısı bu cinayətin şərikləridir. Bunlar indi bu cinayətin izini itirməyə çalışırlar, örtbas eləməyə çalışırlar, istintaqın gedişindən mane olmağa çalışırlar. Niyə istintaq? Bayaq mən başdan da dedim dostlar, sadəcə ona görə ki, Qasım Məmmədova komandasının apardığı iş, topladıqları bu materiallar ki var ha, xeyli cinayət şairilibdir. Deyək ki, Maciz Barxdorov haqqında ayrıca cinayət şairilib, Hikmət Həsənovun haqqında ayrıca cinayət şairilib. İş davam edir, araşdırma davam edir. Ola bilsin ki, bu iş dostlar illər çəksin, onu biləsiniz. İllər çəksin.